Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin Şərq Qapısı qəzetinin 100 illik yubileyinin qeyd olunması barədə 2021-ci il 1 iyun tarixli sərəncamı ilə təsdiq olunan tədbirlər planına əsasən Naxçıvan Dövlət Universitetində mətbu orqanın yubiley tədbiri keçirilib. Tədbir iştirakçıları əvvəlcə universitet əməkdaşlarının və tələbə müəlliflərin yazılarının dərc olunduğu Şərq Qapısı qəzeti nömrələrindən və Naxçıvanda mətbuatın, o cümlədən Şərq Qapısı qəzetinin tarixi inkişaf yolunu əks etdirən kitablardan ibarət sərgiyə baxıblar. Tədbirdə çıxış edən universitetin rektoru Dosent Elbrus İsayev bildirib ki, Şərq Qapısı qəzetinin 100 illik yubileyinin qeyd olunması barədə imzalanan tarixi sərəncam Naxçıvanın 100 illik tarixinin, mədəniyyətinin, elminin yetirdiyi jurnalistlər nəslinin əməyinə verilən böyük qiymətdir. Muxtar Respublikada jurnalistika sahəsində kadr potensialının formalaşdırılmasına göstərilən diqqət və qayğının nəticəsidir ki, bugün 100 yaşlı Şərq Qapısında təcrübəli jurnalistlərlə yanaşı gənc əməkdaşlar, o cümlədən Naxçıvan Dövlət Universitetinin tələbə jurnalistləri də çalışır. Şərq Qapısı qəzetinin baş redaktoru əməkdaş jurnalist Mehriban Sultanova çıxışında mətbu orqanın keçdiyi tarixi inkişaf yoluna nəzər salıb, milli mətbuatımıza göstərilən diqqət və qayğıdan danışıb. Bildirilib ki, 1921-ci ilin noyabrında Gənclər İttifaqının orqanı olan Cavanlar Həyatı ilə əsası qoyulan Naxçıvan mətbuatı Muxtar Respublikanın ictimai siyasi həyatında, dövlətçilik tarixində, gənc vətənpərvər ziyalı nəslin formalaşmasında müstəsna rol oynayıb. Diqqətə çatdırılıb ki, Şərq Qapısı qəzeti daim Ali Məclis sədrinin diqqət və qayğısı ilə əhatə olunub, mətbu orqanın 75, 80, 85 və 90 illik yubileyləri yüksək səviyyədə qeyd edilib. Şərq Qapısı qəzetinin 100 illik yubileyinin qeyd olunması barədə 2021-ci il 1 iyun tarixli sərəncamın imzalanması bütövlükdə Muxtar Respublikada kütləvi informasiya vasitələrinin inkişafına dövlət qayğısı olmaqla milli mətbuatın cəmiyyətdəki, dövlətçilik tariximizdəki mühüm roluna verilən siyasi qiymətdir. Naxçıvan Mətbuat Şurasının sədri Rövşən Hüseynov, Naxçıvan Dövlət Universitetinin Jurnalistika və Xarici Ölkələr Ədəbiyyatı Kafedrasının müdiri Dosent Şəhla Şirəliyeva, Mətbuat və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Səadət Əliyeva və Şərq Qapısı qəzetinin əməkdaşı Güntac Şahməmədli çıxış edib, qəzetin jurnalist kadrların yetişdirilməsində və milli mətbuatımızın inkişafındakı rolundan söhbət açıblar. Tədbirdə Universitetin Media Mərkəzinin fəaliyyətini əks etdirən video çarx, Şərq Qapısı qəzetinin tarixi inkişaf yolu və iş prinsipini əks etdirən slayd nümayiş olunub. Sonda Şərq Qapısı qəzetinin baş redaktoru Mehriban Sultanova, Naxçıvan Dövlət Universitetinin fəxri fərmanı, eləcə də qəzetin redaksiya heyəti, Şərq Qapısı qəzetinin 100 illik yubileyi və Muxtar Respublikanın ictimai, siyasi və sosial-iqtisadi həyatındakı səmərəli fəaliyyəti münasibətilə universitet rəhbərliyinin təşəkkürnaməsi ilə təltif olunublar. Qəzetlə fəal əməkdaşlıq edən universitet əməkdaşları və tələbələrinə isə hədiyyələr təqdim olunub. Tədbir Nəqşicahan İnstrumental Ansamblinin konsert proqramı ilə başa çatıb. Səadət Əliyeva, Ramilə Rinatqızı, Akşin Məhərrəmov, Xəbərlər.